Təbriz qədim Azərbaycan şəhəridir. İllər boyu, uzun illər boyu rejimin apardığı farslaşma siyasətinə rağmen Təbriz Azərbaycan şəhəri olaraq qalıb və hər zaman da qalacaqdır. Və buradan farslaşmış, rejimə xidmət edən, Azərbaycan Respublikasına nifrət edən, hər fürsətdə Səhər televiziyasının efiri ilə Azərbaycana öz zəhərini qusan soydaşlarımıza demək istəyirəm ki, siz Azərbaycan türküsüz. Beyniniz yuyulmuş ola bilər, amma damarınızda Azərbaycan türkünün qanı axır. Bir gün kimin kim olduğunu öyrənəcəksiniz. Bir gün çox peşman olacaqsınız. Çünki vətən xaini, xalq xaini, millət xaini olmaq ciddi bir, necə deyim, ləkədir. Ciddi bir ləkədir. Bu ləkəni öz üzərinizdə daşımayın. Bir an öncə bu ləkədən xilas olun.